Hindistan'ın Uttar Pradesh ştatında kadın öz isteği ile diri diri bastırılıb. Bigaz haber verir ki, bu barədə Hindistan mətbuatı haber verib. Belə ki, fevralın 10-da 50 yaşlı kadın yaxınlarını toplayarak yuxuda tanrıları Şivanı gördüyünü bildirib. Buddistlerin dini bayramı olan Mahashivaratri ərəfəsində Şivanı razı salmaq üçün kadın yaxınlarından quyu qazıb onu diri diri bastırmalarını istəyib. Beləliklə, Devi həmişə ibadət etdiyi yerdə 1,2 metr dərinlikdə qazılan quyunun içinə girərək meditasiya pozasında oturduqdan sonra ailə üzvləri onun üstünə torpaq və gül ləçəkləri tökməyə başlayıblar. Qadının bu fikrindən narazı olan bəzi kənd sakinləri polisə xəbər veriblər. Dəfindən 4 saat sonra hadisə yerinə gələn polislər qəbri qazıblar. Həmin vaxt artıq huşunu itirən qadın xəstəxanaya çatdırılıb. Şiva tanrısı şərəfinə keçirilən Mahashivaratri 2021-ci ildə martın 11-də qeyd olunacaq.